Bəli, o qaçır. O qaçaraq canını qurtarmaq istəyir. Nə təhlükədən, nə də hansısa bir problemdən qaçmır. Sadəcə, artıq çəkidən yaxa qurtarmaq istəyir. Bir gənc kimi ən böyük düşməni onu kompleksə salan artıq çəkidir. Yoruldum. Yenə də kökəm. Ən çox uşaqlar mənə tombişim deyirlər. Boyum 1.75, çəkim 83 kilodur. Hər zaman, hər gün qaçıram ki, arıqlamaq istəyirəm, amma alınmır. Türkan bu gündən etibarən mühüm bir qərar verib. Deyəcəksiniz ki, o hansı qərardır? O, arıqlamaq məsələsinə daha ciddi və kompleks şəkildə yanaşır. Hər zaman dostlarından aldığı məsləhətləri dinləyib, arıqlamağa cəhd edirdisə, bu gün Türkan qərar verdi ki, idman zalına gedib peşəkarlardan məsləhət alsın. Deyəsən, bu gün onun üçün dönüş nöqtəsi olacaq. Maqlar, deyirəm bəlkə biz də onu birlikdə müşahidə edək. Görək Türkana hansı məsləhətlər verəcəklər? Gənclər köklüklə bağlı müraciət edir. Təbii ki, biz də bacardığımız qədər onlara kömək olmağa çalışırıq. Bunun üçün ən önəmlisi qidadan başlamaq lazımdır əlbəttə ki, amma qida ilə bərabər təbii ki, idman da olmalıdır. İndi mən bir neçə hərəkətlər göstərəcəm. Bu hərəkətləri ev şəraitində də, zal şəraitində də edə bilərsiniz. Yəni, köksüz idman eləməkdən çəkinməyin. Köksüzsə mütləq şəkildə qidaya və idmana önəm göstərmək lazımdır. Türkan idman etdi, amma maqlar, hər şey idmanla bitmir. İdmandan sonra sağlam qida da lazımdır. İdmanla qida paralel olmalıdır ki, nəticə də yaxşı olsun. İlk olaraq biz artıq çəkinin səbəblərini araşdırmalıyıq. Ona uyğun sonra qidalanma qurulur və müalicə yazılır. Səhər yeməyi günün startıdır. Səhər yeməyinə nə daxil ola bilər? Mürəkkəb karbohidrat, zülal. Ara yeməyi yoxdursa, meyvə yeməyin sonunda yeyilə bilər. Ondan sonra günorta yeməyi. Günorta yeməyi zəngin olmalıdır. Burada da yenə də tərəvəz, yəni salatlar, tərəvəz salatı, bitki yağlarından birlikdə, boranı tumu, küncüd, bunlar hamısı burada istifadə oluna bilər. Axşam yeməyi çox yüngül olmalıdır. Axşam yeməyi yuxuya 3-4 saat qalmış yəni ola bilər. Axşam yeməyi nədən ibarətdir? Yüngül zülal və tərəvəz. Bu skemdən axşam yeməyi qurulmalıdır. Yəni ki, karbohidrat axşam olmalı deyil. Dostlar, sağlam olmaq rubrikası vasitəsilə arıqlamağın sirrini tapdıq. Sən demə, arıqlamağın sirri düzgün qida, idmanla məşğul olmaqdır. Hər zaman sağlam olmaq.